Salam uşaqlar, deməli bu günləri OTK-nın keçirdiyi sınava baxacağıq bir qisminə, sualların bir qisminə. Deməli orada 45-ci sual var ki, sualda qeyd olunur ki, yəni bu sualda deməli orada nə deyir? Deyir ki, oturacaqları 12 və 8 olan, yəni yazılıb burada 12 və 8 olan trapesiyanın orta xəttinin diaqonalları ilə kəsimlər arasında qalan hissənin uzunluğunu tapın. Ümumiyyətlə, orta xəttin özü 12 plus 8 bölü 2'dir. Ama diagonallar arasında kalan hissənin uzunluğu isə 12 çıx 8 bölü 2 ilə hesablanır. Yəni bunun cavabı olacaq 2. İstəyirsinizsə gəlin bunu şəkildə də izah edeyim. Niyə elə olur? Uşaqlar, baxın, adi bir trapeziya götürək. Diagonalları çəkək. Uşaqlar, baxın, əgər bura 8-dirsə, bura 12-dirsə, mən buradan bir dənə bir düz xətt çəksəm, baxın, burada indi bu hissədə əmələ gələn üç bucaqda bu hissə orta xəttdir, üç bucağın orta xəttdir. Ona görə buradakı 8-in yarısı bura düşür, 4. Və həmən ki, 4 həm də bura düşür uşaqlar. Baxın, bura hissəyə düşür, 4. Və bir şey də deyək ki, çünki burada da üç bucaq əmələ gəlir. Burada və bu hissədə də bir dənə üç bucaq əmələ gəlib, diaqonalın əməliyyatı üç bucaq. Burada qalan hissəni tapmaq üçün, axı mən burada bir dənə üç bucaq var. Baxın, heç o görünmür o üç bucaq. Yenidən çəkim. Aha, qırmızını da çəkərək. Bu üç bucaqda axı, bir üç bucaqdır. Gördüyünüz, buradakı üç bucaq 12-nin yarısı. Yəni bu hissə 6-ya bərabərdir. Orada 6'dan da 4 çıxanda cavabı 2 aldığını görürük. Yəni bir qayda olaraq çıxıb 2'ye bölsəz daha yaxşı olar. Sonra o biri sual nədir? Diaqonalları 10 və 24 olan rombun perimetrini tapın. Yəni, əgər diaqonal 10 və 24 isə bir düsturumuz var. D1 kvadratı üstə gəl, D2 kvadratı bərabərdir 4A kvadratına. Yox, əgər bundan da daha rahat üsul istəyirsinizsə, gəlin belə eləyək. Qalar, düstursuz üsul, bir dənə rom çəkək. Uşaqlar, bir dənə rom çəkək, onun diaqonallarını çəkək. Diaqonallar bir sizki qarşıqlı perpendikulyardır, yəni 90 dərəcə əmələ gətirir və yarıya bölünür. Əgər biri 10-dur, biri 24-sə deməli uşaqlar, baxın, burada bura 5, 5 düşüb. Burada 12 və 12 düşüb. Burada 3 bucağın mənə gəldiyinə görə, bu 3 bucağın Pifaqor teoreminə görə kök altında 5-in kvadratı ilə 12-nin kvadratları cəmi 169 edir. Kök altı 169. O da nə edir? 13. Bir də perimetriniz oluşur deyə 13-ü vururam 4-ə cavab edir 52. İndi davamı da gələcək inşallah.